Mümin de olsan, kəblədə olsan, bir var Allah üçün namaz qılasan, bir var şeytan üçün namaz qılasan. Sən bir belə taksi şoförlərini öldürtdürmüşsən. 50 manatdan ötü körpünün üstündən taksi şoförünü pulluyorsunlar. Burada sizin canlı yazdığınız şəhərlərdə gəlir. Deməli burada Kənan Əliyev adında bir izləyicimiz var hazırda. O yazır ki, hörmətli Ruslan bəy, bu qurumlar illərdir ki, cinayətkarlıqla məşğuldurlar və bu adamlar bir neçə sürücünü hətta öldürüblər. Qanlarını batırıblar, əməni baxdı. Deyir, Adil bəy nədən danışır? Birində onu 1,5 milyon manatını yiyiblər, fərə deyir o şükür. Yaxşı tutarmış, siz sizi körpüdən atmayın. Mən prokurorunda qanları batırıblar. Deyirəm ki, bəs mən onu demək istəyirəm ki, adam var, Ziya Məmmədov güya bu günlə belə namaz qılmaqla, deyək ki, dövlət bağışladı. Allah bağışlayacaq mı onu? Bugün sən namaz qılmaqla hansı günahı yoyuşsun? Onun qanından Azərbaycanlı qan axmıyor. O çox tufaqlar, çox evlərdə xaraba qoydu. Çox da cəmatın tufağındadır. Bu dəqiqə Ziya Məmmədovdan üstün neçə nəfər türmədə yatdığını mən bilirəm. Onda az qalıb, az vaxtda mən də gedəcəm. Mən onu bilirəm ki... Ya siz çətin gedirsiniz, maşallah. Mən sənə bir söz deyirəm ki, həqiqətən də o iş, məhkəmədə işimiz yekunlaşmaq üzrədir. Qardaş, başıma deyirəm sən, bu adamlar Azərbaycanlı millət qan axmıyor. Onlar ancaq şəxsi maraqlarıdır, şəxsi maraqlarıdır. Və günüz axşamacan oturub 10 günün şapka yığırlar, 20 günün. Otururlar 4-5 nəfər üstü oldu, fikirləşirlər kimi nətər hazırlayacaq, kimdən nətər pul alacaq. Ancaq çəkcəyə düzürlər. Başında da dayanan Elxan Hüseynovdur, Mayıs Subovdur, Yunus Abdullayevdir. Çünki onlara nəqliyyatdan onların anlayışı yox idi. Nəqliyyatdan anlayışı yox idi. Nəqliyyatı onlara başa salan bunlar idi.